Kiçi cinsi orqanın ölçüsü insanları çox maraqlandırır və cinsi orqanın ölçüsünün kiçilməsi və yaxud da əvvəldən kiçik olması həqiqətən də insanları narahat edir və bunun səbəbləri və bunun müalicə yolları haqqında insanlar bilgi toplamağa çalışır. Əziz dostlar, kişi cinsi orqanın ölçüsü əgər əvvəldən kiçikdirsə, bunun müxtəlif səbəbləri ola bilər. Cinsi orqanın kiçik olması həm genetik həm də cinsi inşaf dövründə yaranmış problemlərlə nə əlaqədar ola bilər. Genetik cins orqanının ölçüsünün kiçik olması birbaşa insanın genomu ilə əlaqədardır və həmin insanın genetik olaraq əvvəldən penis ölçüsündə kiçikliyin olması deməkdir. Cinsi inşaf prosesində kişi cins orqanının ölçüsünün kiçikliyi isə cinsi inkişaf prosesində böyümə prosesi vaxtı hər hansı bir əngəlin olmasıdır. Bu əngəl müxtəlif faktorlar ola bilər. Məsələn, keçirilmiş xəstəliklər, infeksion xəstəliklər, həmçinin cinsi inkişaf vaxtı, cinsi inkişafa məhəl olan faktorlar, məsələn, piylənmə bir son vaxtlar oğlan uşaqlarında görürük ki, aşırı piylənməyə meyllilər. Həmçinin hərəkətsizlik, aşırı kalorili qidaların qəbulu, bundan başqa hormonun miqdarını azaldan kişi cinsə hormonun miqdarını azaldan faktorlar, məsələn, düzgün olmayan həyat tərzi, ə, erkən yaşlarda ə, müxtəlif ə, zərərli vərdişlər və və başqa səbəblər kişi cinsi orqanının inşafdan qalmasına gətirib çıxarda bilər. Amma əgər bir kişi orta yaşlarda dəsə, məsələn, 25, 30, 35 yaşlarda dəsə və hər hansı bir vaxt həkimə müraciət eləyirsə müraciət edirşin həkimə deyir ki, son 6 ayda, son 1 ildə mən hiss elirəm ki, mənim cinsi orqanımın ölçüsündə problemlər var. O zaman bunun səbəbi tamaman başqadır. Sonradan kişi cinsi orqanının kiçilməsi, ölçünün balazalaşması, hətta bəzən patientlər penisin soyuq olmasından, yığılmasından və balazalaşmasından şikayət edir. Əgər belə bir hallar varsa, bu həmin kişi cinsi orqanının toxumasında və cinsi orqanlarda çanaq nahiyəsində mikro sirkulyasiya, qan dövranı pozulması, həmçinin hormonların miqdarının aşağı düşməsi, kişi cinsi hormonunun miqdarının azalması bu beyin mərkəzlə ola bilər, mərkəzi mənşəli də ola bilər. Kişi cinsi orqanının ölçüsü kiçilə bilər. Və kiçilmənin əsas səbəbləri də cinsi orqana qanın yaxşı işləməməsidir. Bizim tətbiq etdiyimiz müalicə üsulları içərisində birbaşa cinsi orqanın ölçülərini yaxşılaşdıran cinsi orqanın sərtləşən toxumasını cavanlaşdıran, həmçinin cinsi orqanada qan axımını yaxşılaşdıran və qan sirkulyasiyasını, deməli, normallaşdıran müalicə üsullarımız vardır ki, bu üsullar tətbiq etdikdən sonra artıq bir neçə seansa pasiyent özündə yaxşılaşma hiss edir. Bu həm cinsi orqanın sərtləşməsində, həm də ölçülərin bərpa olmasında və ya ölçülərin böyüməsində aydın görünür. Belə ki, tətbiq etdiyimiz müalicə üsullarının içərisində fokuslaşmış ultrasəs, hansı ki, bu prostat vəziyə biz bunu eləyirik, həftədə 1 dəfə fokuslaşmış ultrasəsinin təsirindən prostat vəzidə və cinsi orqanlarda iltihab prosesi aradan qalxır, cinsi orqanlarda qan dövranı yaxşılaşır. Həmçinin biz cinsi orqana şok dalğa terapiyası tətbiq eldik. Şok dalğa terapiyası kompressiya olunmuş havanın təsirindən saniyənin milyardda 1 hissəsində xüsusi cihaz vasitəsilə yaradılmış zərbə dalğasıdır. Zərbə dalğası penisin sərtləşən toxumasına verilir və sərtləşmənin toxumasında mikro travmalar yaradır. Mikro travmalardan yeni damarların əmələ gəlməsi prosesi başlayır və new anjiogenez dediyimiz, yəni yeni damar yaranma dediyimiz bir proses işə düşür. Penisin içində growth factor dediyimiz, böyümə faktoru dediyimiz bir faktor işə düşür və o mexanizmlər zinsi orqanın toxumasını cavanlaşdırır və toxumada dəyimə prosesini işə salır. Nəticədə toxuma özü özünü bərpa eləyir və həmçinin bu fonda pasiyent özündə sərtləşmənin yaxşılaşmasını və penisin ölçülərinin həm qalınlaşması, həm də uzunlamasında uznamasında yaxşılaşmasını hiss edir. Digər bu üsula uyğun olaraq tətbiq etdiyimiz müalicə üsulu penisə zənginləşmiş qan plasmasının aktivləşdirilmiş hücerlərini yeritməkdir. Yəni hüceyrə terapiyası dediyimiz bir üsul var ki, Hansı ki, pasiyentdən biz 20 qrama qədər qan kütləsi alırıq. O qan kütləsində müəyyən prosedurlar apardıqdan sonra ayrılmış xüsusi trombositar aktiv kütlənə, məli, həmin o 20 qram qanda olan kütləni ayırırıq. Ordan təxminən 3-4 qrama qədər bizə bioloji material əldə olunur. Nəticədə həmin materialı aktivləşdiririk. Aktivləşdirəndən sonra həmin hüceyrələri penisin sərtləşən toxumasında müxtəlif nöqtələrə, bəlli nöqtələrə yerdiririk və bu yerdilmədən sonra müxtəlif vaxtdan sonra təxminən 1 aydan sonra penis toxumasında özü-özünü bərpa prosesi, penis toxumasının sərtləşən hissəsinin yeniləşməsini və cavanlaşmasını artıq müşahidə etmək olur. Seanslardan sonra patientlərdə penisdə danlanmanın yaxşı olması, əvvəlki kimi soyuma hissinin olmaması, sərtləşmənin daha yaxşı olması, həmçinin yığılma, büzüşmə, çilmə var idisə, bu proseslərin də aradan qalxması müşahidə olunur.